Hormonlar bütün orqanizmi idarə edən və orqanizmimizdə əmələ gələn biokimyəvi maddələrdir və hormonlarımız bizim bütün orqanizmimizi idarə edirlər. Və bu hormonların içərisində süd vəzi ən çox təsir edən hormonlardan ən birincisi prolaktin hormonudur. Digər hormonlardan isə estrogen və progesteron kimi hormonları qeyd etmək istərdim. Lakin ümumilikdə qeyd edeyim ki, bütün hormonların birbaşa olmasa da dolayısı yolla süd vəziyə təsiri vardır. Prolaktin hormonu haqqında onu qeyd edə bilərəm ki, prolaktin hormonu hamiləlik dövründə ən yüksək pik həddinə çatır və ana olduğumuz zaman süd verməyə başladıqdan sonra müəyyən qədər onun səviyyəsi qanda azalmağa başlayır. Bu hormonların içərisində prolaktin və estrogen, progesteron hormonu süd vəzidə ən ciddi problemlərə səbəb olan da həm süd vəzini idarə edən, yəni onun müəyyən funksiyalarını idarə edən hormondur, həm də onların həddindən artıq miqdarı süd vəzidə ciddi problemlərə də səbəb ola bilər. Hətta süd vəzi xərçənginə də səbəb ola bilirlər.